Bu günlərdə karantin günlərində əslində kütləvin informasiya vasitələri də biraz fəal ola bilmədi. Bizim üçün də yeni idi. Tamamilə yeni qaydalar idi, yeni şərtlər idi. Amma bütün hallarda heç bu karantin oldu, olmadı. Ümumiyyətlə bizim tamaşaçımızın marağına səbəb olacaq əsərlərin sayı azdır, ekran işlərinin sayı azdır və etiraf eləyək ki, biz heç də tam təmin eləyə bilmirik. Çünki kinoteatrlar bağlandı şans göstərilmir və yeganə kino, serial və s.ə baxmaq üçün yer televizorlar idi. Amma burada imkanı var idi milli televiziyalarımızın önə çıxmağı. İlk dəfə idi bunlara belə bir tarixi şans yarandı ki, önə çıxsınlar, tamaşaçı yığsınlar. Amma biz bunu eləmək əvəzinə xarici telekanallara yeni tamaşaçı ötürdük. Yaxud da məşhur video platformaları ki var onlar fəallaşdı, onların abunə sayı artdı. Rəqəmlərə baxsaz, istərsə Netflix olsun, istərsə Sony olsun, istərsə digər hansını istəyirsiniz. Hətta Rusiyanın belə platformalarının istifadəçi sayıları çoxaldı, amma biz e, çox təəssüf ki, televiziyalarımızı, televizorun qarşısında tamaşaçılarımızı artıra bilmədik. Bu rəqəmlər göstərir, danışır, mən demirəm, mən özümdən heç nə demirəm, bu rəqəmlər var. Yəni bir, bir mənada biz də buna hazır deyildik, amma çox dərsləri də öyrəndik. Məngəlik ki, biz çox şey öyrəndik. Ən azı Bir vacib bir şey öyrəndik. Özümüz də bilmədən biz bir-birimizin dəyərini bilməyi öyrəndik. Və bu çox yaxşı dərslər idi. Görüşərik.